Bu günləri sizə Macid Hotel Sanatoriumun sanatoriyası haqqında sizə məlumat verəcəm. İlk öncə içəri girərkən təmiz baxırlarımızı geyinirik. Bu sanatoriyaya gəldisə mütləq minerallarla zəngin olan bu suyun dadına baxmalısınız. Bu sanatoriyada qonaqlarımıza göstərilən tibb xidməti tibb peşəkarlarımız tərəfindən həyata keçirilir. Sanatoriyamızda 19 ədəd tibbi prosedurlar var. Sanatoriyamızda duz otağı da mövcuddur. Duz otağı yuxarı tənəffüs yollarının iltihabi xəstəliklərində, xroniki bronxit, allergik bronxit, bronxial asma, allergiya mənşəli xəstəliklərdə çox faydalıdır. Sanatoriyamızda masaj xidmətləri də mövcuddur. Masaj xidmətlərindən əlavə olaraq sanatoriyamızda hicama da edilir. Sanatoriyamızda tibbi vannalar da var. Vanna iynə yarpaqlı, vanna mirvari, vanna mineral duzlarla və balzamlanma, vanna hidromasaj mineral su ilə yod brom vannası. Sanatoriyamızda qonaqlarımız üçün olunan prosedurlar həqiqətən insan sağlamlığı üçün çox önəmlidir. Hər birinizin yolunu gözləyirik.